Bu günündə, o günündə, sabahki günündə bir bəlası var. Bunun da adı koronavirusdur. Təəssüflər olsun ki, indiyə olan nəticələr də, yəni sutqalıq nəticələr də heç də ürək açan deyil. Azərbaycanda koronavirus infeksiyasına 2717 yeni yoluxma faktı qeyd alınıb. 1341 nəfər müalicə olunaraq sağalıb. COVID-19 üçün götürülən analiz nümunələri müsbət çıxmış 31 nəfər vəfat edib. İndiyə də ölkədə ümumilikdə 279181 nəfərin koronavirus infeksiyasına yoluxması faktı müəyyən edilib. Onlardan 245881 nəfər müalicə olunaraq sağalıb, 3811 nəfər vəfat edib, aktiv xəstə sayı 29489-dur. Respublikada son sutkada koronavirus əleyhinə 43698 vaksin vurulub. Peyvənd edilənlərin ümumi sayı isə 1 milyon 69488 nəfər təşkil edir.